Ananın duası. İmran ailesi İsrailoğullarının köklü, hürmətli ailələrindən biriydi. Zövcəsi Hənan, Zəkəriyyə Peyğəmbərin xanımının bacısı idi. Hənanın ən böyük arzusu övladının olması idi. İllər keçsə də, o hələ də arzusuna çatmamışdı. Bir gün yenə səmimi bir qəlb və niyyətlə övladının olması üçün Allaha yalvararaq dua etdi. Allah ürəkdən edilən bu duanı qəbul etdi. Hənan duasının qəbul olunduğunu biləndə çox sevindi. O Allahın bu böyük lütfünə qarşılıq olaraq bətnindəki körpəsini Qüdsdəki müqəddəs məscidin xidmətinə verməyi düşündü. O əllərini qaldırıb dua etdi. Ey Rəbbim, mən bətnimdəkini sənə xidmətçi bir qul olmaq üçün nəzər etdim. Bu nəziri məndən qəbul et. Həqiqətən sən, eşidənsən, bilənsən. Əl-İmran surəsi 35-ci ayə. Doğulacaq uşağın qız və ya oğlan olacağı məlum deyildi. O zamanlar din xidmətlərinə ancaq oğlan uşaqları verilə bilərdi. Bəs onda Hənanın övladı qız olsaydı, necə olacaqdı? Əhdini yerinə yetirəcəkdi mi? İmran, zövcəsinin Allaha olan bu əhdini biləndə çox narahat oldu. Hisslənərək, doğulacaq uşağın oğlan olduğunu bilmədən, sən onu necə din xidmətinə verə bilərsən? Əgər qız olarsa, bu əhdini necə yerinə yetirəcəksən? Demişdi. Amma İmranın ömrü övladını görməyə çatmadı. Uşağın doğulmasına az bir zaman qalmış, o dünyasını dəyişdi. Nəhayət, Hənanın övladı dünyaya gəldi. Təəssüf ki, gözlədiyi olmadı. Doğulan uşaq qız idi. Hənan duasının qəbul olunmadığını düşünərək üzüldü. Amma onun Allaha inamı çox güclü idi. Uşağının qız olmasında mütləq ki, bilmədiyi xeyirlərin olmasını düşündü. Qızının iffətli, namuslu bir həyat sürməsi və dini xidməti üçün əlindən gələni edəcəkdi. Hənanın fikri qəti idi. Qızı da olsa sözünü yerinə yetirəcək, ona müqəddəs məscidi Aqsanın xidmətinə verəcəkdi. Bu düşüncə ilə uca Allaha yalvarmağa başladı. Ey Rəbbim, mən qız doğdum. Halbuki Allah onu nə doğduğunu yaxşı bilirdi. Axı oğlan qız kimi deyildir. Mən onun adını Məryəm qoydum. Onu və onun nəslini lənətlənmiş şeytandan qorumağı sənə həvalə edirəm. Əl-İmran surəsi 36-cı ayə.